Bu yol Naxçıvan Sədərək yoludur. Yol bizi Sədərəyə, Heydərabada və Türkiyəyə aparır. Amma bugündən bu yolun bax bu istiqamətdən ayrılan bu qolu isə bizi Kərir rayonunun uzun illər həsrətində olduğumuz Günnüt kəndinə aparacaq. Və biz inanırıq ki, bu yaxınlarda bu yolun kənarında məhz bu yolun Günnütə apardığını bildirən bir lövhə görəcəyik. Suyuna mərcan demişəm. Ötən əsrin 90-cı illərində Şəri rayonunun Sədərək, Günnüt, Havuş və Şahbulaq kəndləri amansız düşmən hücumlarına məruz qalırdı. Həmin vaxt işğal edilən Şəri rayonunun Günnüt kəndində yaşayış binaları, o cümlədən bir çox sosial obyektlər dağıdılıb, qaynar həyatın hökm sürdüyü qədim yaşayış yerimiz erməni vandalları tərəfindən xarabalığa çevrilib. Mən artıq 20 ildir ki, Naxçıvan Dövlət Televiziyasının xəbərlər redaksiyasında çalışıram. Və bu illər ərzində ən böyük arzularımdan biri məhz işğal altından azad edilmiş torpaqlarımızdan reportaj hazırlamaq olub və bugün həmin arzum reallığa çevrilib. Arxada gördüyünüz ərazi düşmən tapdağından azad edilmiş Günnüt kəndinin ərazisidir və gördüyünüz kimi vəhşi ermənilər bu kəndi də xarabalığa çevriblər. Lakin artıq bu kənd ordumuzun tam nəzarəti altındadır və çox keçməyəcək ki, bu yurt yerimizdə abadlaşan kəndlərimizdən, yaşayış yerlərimizdən birinə çevriləcək. Kəndin yaşayış yerləri ilə birlikdə məktəbi, tibb məntəqəsi, kitabxanası, eləcə də qəbristanlığı və məscidi dağıdılıb, kənd cəmaəti rayonun digər yaşayış məntəqələrinə, əksəriyyəti isə Mahmud kəndə köçməyə məcbur qalıb. 26 il erməni əsarətində qalandan sonra Günnüt kəndində qarşımıza çıxanlar bizi dəhşətə gətirir. Dağıdılan məscid, evlər, təsərrüfat binalarından başqa kəndin qəbristanlığı da təcavüzə uğrayır. Dağıdılan qəbirlər, məzarlar haqqında bir sözü demək olar. Erməni vandalizminin qurbanları. Erməni mediası və saytlarının məlumatları, eləcə də Razm Info Armeniya portalının video reportajında da qeyd edildiyi kimi, mayın son günlərində Şəri rayonunun Günnüt kəndi və ətrafındakı mühüm strateji əhəmiyyəti olan yüksəliklər Əlahiddin Minqoşun ordunun əks həmlə əməliyyatları ilə işğaldan azad edilib. Bununla da ordumuz daha əlverişli mövqelərə sahiblənib, Xunud dağı və Ağbulaq yüksəkliyi, daha sonra isə Qızılqaya dağı və Mehri dağı işğaldan azad edilərək Dərələyəz mahallının Arpa kəndi. Başqa sözlə ermənilərin adını dəyişdirib, arani qoyduqları kənd nəzarətə götürülüb. Ümumilikdə 11 min hektara yaxın ərazi nəzarət altına alınıb. Son günlərə qədər Azərbaycan ordusunun gördüyünüz bu ərazidə tutduğu mövqe arxadakı zirvələr idi. Bugün isə ordumuz bu geniş ərazilərə nəzarət edir. Şəri rayonunun Günnüt kəndini nəzarətdə saxlamağa imkan verən, dəniz səviyyəsindən 1683 metr hündürlükdə yerləşən Qızılqaya yüksəkliyinin ən böyük strateji əhəmiyyəti isə İrəvan, Yexəngzor, Gorus, Laçın, Xankəndi avtomobil yoluna ordumuza nəzarət etməyə imkan verməsidir. Bu, Azərbaycan əsgərinin Günnüt dağlarında qazdığı müdafiə səngəridir. Bu səngərin arxasında vətən, öndə isə düşməndir. Məhz düşməni də narahat edən bu səngərdir. Ərazinin etibarlı müdafiəsi və təminat məqsədi ilə 50 km yeni yol çəkilmiş, 50 km-dən artıq yararsız yollar isə bərpa edilmişdir. Strateji əhəmiyyətli Arpaçay su dəryasının taktiki cəhətdən etibarlı mühafizəsinin təşkili üçün hakim yüksəkliklərdə yeni müdafiə mövqeləri qurulmuşdur. Elə bu günlərdə həmin kənddən reportaj yayımlayan erməni mediası və saytlarının məlumatları, eləcə də Razm Info Armeniya portalının video reportajı da deyilənləri təsdiq edir. Həmin video reportajda Azərbaycan ordusunun irəliləməsindən və kəndin yaxınlığındakı postlarda mövqe tutmasından ciddi narahat olan kənd əhalisi Ermənistan Müdafiə Nazirliyinin onları aldatdığını və ordunun əraziləri qorumaq iqtidarında olmadığını qeyd edirlər. 26 illik həsrətdən sonra dünən günlütlülər maşın karvanı ilə doğma torpağa qayıdıb, əzizlərinin məzarını ziyarət ediblər. Öz atababa yurdlarına, doğma ocaqlarına qayıdan Günnüt kəndinin sakinləri sevinç və qürur dolu gözlərlə ətrafa göz gəzdirib, əzdadlarının uyduğu qəbristanlıqla dünyasını dəyişmiş günlütlərin və şəhidlərimizin ruhlarına dualar edib, məzarların üstünə gül düzüblər. Gördüyünüz bu ərazi Günnüt kənd qəbristanlığıdır. 1992-ci ildən bugünə qədər bu ərazi narahat ruhların və bax beləcə güllələnmiş məzarların məskəni olub. Artıq Azərbaycan əsgəri bu əraziləri erməni işğalından azad edib və bugün bu məkandan Quran sədaları ucalır. Allahümme salli ala Muhammedin və ali Muhammed. Allahümme xfir lil müminə vəl müminat vəl muslimina vəl muslimat bi haqqi Muhammedin və əlamcəd. Bütün Günnüt kəndinin qəbirsandığında yatan əzizlərimizin ruhları üçün
ve şehitlerimizin ruhları için el Fatiha. Günlük cemaati, güdretli ordumuzun onlara bəxş etdiyi sevinç ve xoşbəxtliyə göre Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev ordumuza olan diqqət ve qayğı nəticəsində bugün biz doğma torpaqlarımızdayıq. Biz cünnütlər bütün bu sevinç ve gurur hislerini bize yaşadıklarına göre Azerbaycan ordusu ile fəxr edirik. Bu qəbir sandığa geldik, burada əzizlərimizi yad etdik. Bize kismet oldu, 26 ildən sonra öz ayağımızı, öz torpaqlarımıza koyduk. Bu sevinçli günleri bize yaşadanlara Allah kömək olsun. Allah Teala ordumuzu korusun. Allah Teala ordumuza qələbə, zəfər marşını çaldırmağı kismet eləsin. Bugün biz cünnüt cemaatı çok sevinçli ve heyecanlıyıq. Sevinçliyik ona göre ki, uzun müddətdir ölülərimizin, ata anamızın, nənə babalarımızın ziyaret edə bilmirdik. Biz həsrətlə uzun müddətdir aralıdan kendi seyir edirdik. İndi hal-hazırda öz doğma torpağımızdayıq. Öz ata anamızın ziyaretinə gedirik. Bu səbəbdən prezidentimizə və ordumuza minnətdarıq. Nəhayət 26 ildən sonra Azərbaycan bayrağı bugün Günlük dağlarının ən hündür zirvəsində dalgalanır. Azərbaycan əşkərindən sonra bu üç rəngli bayrağı bu zirviyə Nusxan İnformasiya Agentliyinin və Naxçıvan Dövlət Televiziyasının əməkdaşları qaldırdılar. Mən Səməd Canbaxşıyev. Mən Lalə Hüseynova. Operatorımız Elşad Heydarov. NTV Xəbər üçün. Günlük kəndindən ilk reportajı yayımlamaq şərəfini, gurur və sevincini bizə yaşatdıqlarına görə Prezidentimiz, Ali Başkomandanımız Cənab İlham Əliyevə, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Naxçıvan Muxtar Respublikasının Təhlükəsizlik Şurasının sədri Cənab Vasif Talıbova, Naxçıvan Teleradiosunun bütün kollektivi adından dərin minnətdarlığımızı bildiririk. Müdriklər deyirlər, ən böyük intiqam uğur və qələbədir.